Filmlərdə tamaşaçını bəzən heyrətləndirən, bəzən həyəcanlandıran bu cür kadrlar necə ərsəyə gəlir? Kaskadyorların məşq salındayıq. Saint Kaskadyorlar qrupu artıq 2 ildir fəaliyyət göstərir. Qrup özünə simvolik olaraq müqəddəs status seçib. Bu, onların narkotik vasitə, içki və erotik səhnələri təbliğ edən filmlərdən imtina etməsi ilə bağlıdır. Müxtəlif döyüş növləri ilə məşğul olan şirmançılardır. Mən özüm də 15 ildir döyüş növləri ilə məşğulam. Və belə qərara gəldim ki, artıq idmandan inci sənətə keçək. Yəni, daha çox özümüzü kino sahəsində bundan sonrasını ya. Bilirsiniz, bu çox təhlükəli bir yoldur bizim seçdiyimiz yol. Çünki burada istərsəniz biz özümüzün canımızla risk edirik. Ən sadə döyüşdə də biz zədə almışıq. Hal-hazırda bu janr çox da inkişaf eləmədiyinə görə diqqət də, qayğı da o qədər ürək açan deyil. Sənə təklif edin ki, mən də komandaya qoşulmaq istəyirəm. Sınavdan keçdim və layiq görüldüm. Hal-hazırda komandanın üzvlərindən biriyim. Və komandaya da uğurlar arzu edirəm və uğurlarına da inanıram. Biz də sayınla mütəqdə məşqlərə başladıq. Sağ olsun ki, öz qrupuna bizi götürdü və bu formada məşqlərimizi davam edədik və həqiqətən də bizə çox yaxşı alındı və niyyətimiz, məqsədimiz demək olar ki, gündən-gündən böyüyür. Yaxşı planlar, yaxşı layihələr hazırlayırıq. Və inanırıq ki, bu iş bizdə alınacaq, özdə mükəmməl şəkildə. Qərara gəldik ki, özümüz bir qrup şəkildə fəaliyyət göstərək və inşallah ki, gələcəkdə Movidi qrupu ilə də hansısa bir əməkdaşlığımız və yaxud əlaqələrimiz qurula bilər. Qrup üzvlərinin dediyinə görə təhlükəli olan bu iş o qədər də bol gəlirli deyil. Lakin gənc kaskadyorlar sevdikləri işlə məşğul olduqları üçün bundan stimul alırlar.